Bəzən ağlımıza gəlməyənlər başımıza gəlir. Ən çətin situasiyalarda belə çarə var. Gülnarın atası öz qardaşını xəstəxanadan çıxarmaq adı ilə evdən çıxdı. Natiqlə bağlı gələn son zəngi araşdırdıq. Bu zəng bizi Natiqi tamam başqa yerdə axtarmağa vadar etdi. Müəmmalı yoxa çıxanlar, əşya itirənlər və tapanlar, hamınıza bizimləsən deməyə hazırıq. Bugün saat 17-də biz burada olacağıq. Sən də bizimlə ol.